Salam çox dəyərli kanal izləyiciləri. MHM riyazət məsələləri kitabından izahlara davam eləyirik. Mövzumuz iş və hovuz məsələləri. Çalışma 122-yə qədər izahım vermişdik. Növbəti çalışma 123. Nə yazır 120-də? Yazır ki, hovuzu A kranı 8 saatda, B kranı hovuzu 10 saatda doldurur. Hovuz boş olduqda 2 kran 4 saat açıq olsa, hovuzun hansı hissəsi dolur? O uzun tutumu 8-ə də bölünür, 10-a da bölünür. Biz də 8-ə, 10-a bölünən bir ədəd seçsək, bu nəçə olar? 40 ola bilər, 80 ola bilər. 40 götürək. Olsun 40. Əgər ki akrantı 8 saatda doldurursa, hər saatda nə qədər su vuracaq? 40-i bölərik 8-ə, bərabərdir 5 ton su vurmuş olacaq. Bu oldu akrantı. Bir akrantı 10 saata doldurursa, hər saatda nə qədər su vuracaq? 4 ton. Bu da oldu B kran. Hovuz boş olduqda bu 2 kran 4 saat işləsə, 1 saata nə qədər su vururlar? 5^4 = 9 ton su vururlar. Əgər bu 4 saat işləsə, ikisi birlikdə işlə, 9-u vurarıq 4-ə bərabərdir 36 ton su vuracaqlar. Və 40 ton sudan 36 tonu dolmuş olacaq. 40-dan 36-sı dolacaq. Bu da deyir ki, hovuzun hansı hissəsi dolacaq? 40-da 36 hissəsidir ki, bunu da ixtisar aparsaq 40-da, 36-da 4-ə bölünmüş olur. Böl bölürük. 36-nı 4-ə bölsək 9 qalmış olacaq. 40-ı da 10. 10-da 9-u. 0.9 10 hansında var? A variantında. Növbə çalışma 124. Yazı ki, Murad işi 11 saatda Xəyal isə 15 saatı, Elnur isə 6 saatı görür. Murad 3 saat, Xəyal 4 saat, Elnur isə 1 saat işəyə, işin hansı hissəsi görülmüş olar? İşi görənlər kimlərdi? Muraddı, Xəyaldı, bir də Elnur. Yazaq bura. Muradınmı yazaq? Xəyalı x yazaq. Elnuru da e yazaq. Mənim xeymə bax, özümü qorxdum. Nəysə. Qalsın. Deməli İşnəli Murad iş 10 saatı görür, deməli 10-a bölünəcək. 10 hissəyə bölə biləcəyi bu işi. Çünki hər saatda məsələn bir hissəsini görəcək, 10 saata qutaracaq. Xəyal işi 15 saatı görürsə, 15-ə də bölünür. Elnur 6 saatı görsə, 6-ya da bölünür. Buna, 15-ə, 6-ya bölünən bir ədəd tapsaq, işin miqdarını xəyali olaraq götürə bilərik. Dedi ki, 30dur mənim. 30-u 10-a da, 15-ə də, 6-ya da, da bölün. Bəli. Onda iş olsun 30. Əgər ki Murad bu 30 işi 30 yazar yuxarıda. 10 saata görsə hər saatda nə qədər görür? 30-u bölərik 10-a, hər saatda 3-ün görür. Xəyal bu 30 işi 15 saata görsə hər saatda neçəsini görür? Bəli, 2-sini görmüş olur. Elnur bu işi deyir ki, 6 saata görsə onda 30 işi bölsək 6, hər saatda 5-ini görmüş olacaq. Daha sonra deyir ki, Murad 3 saat işləsə, 3 saat, hər saatda 3 ün görür. 3 saat işləsə 3 vurulsun 3 bərabərdir 9 ün görmüş olacaq. Xəyal 4 saat işləsə, hər saatda 2 iş görür. 4 saat işləsə 8 ün görmüş olacaq. Elnur isə 1 saat işləsə, hər saatda 5 ün görür. 1 saata 5 ün elə görmüş olacaq. Üçü birlikdə işlədilər, hərəsi müəyyən saat işlədilər. Nə qədər iş görür? Yəni bu işin Nə qədərini gördü? 9 8 5. Necə elədi? 22. 22-sini gördülər. Bizə də ki işin hansı hissəsi görülmüş oldu? İş 30 idi. Bu 30-dan 22-si görüldüsə 30-da 22 hissə. Bunu da ixtisar aparsa hər biri 2 ixtisar gedir. Burda 11 qalacaq. Burda da 15 qalmış olacaq. 15-də 11 cavabı hansı variantda var? C variantı. 125. Yazıçı an asosu hovuzu 20 saatda, bən asosu isə 40 saatda doldurur. An asosu 15 saat işlədikdən sonra söndürülərək bən asosu qoşulur. 5 saatdır bən asosu işləyirsə, hovuzun hansı hissəsi dolmuş olacaq? An asosu var, bir də bən asosu. Əla. An asosu hovuzu 20 saatda, bən asosu da 40 saatda doldurur. Deməli, bu hovuzun tutumu nədirsə, 20-yə də bölünür, 40-a da. Çünki 20 saata bölsə hər saatda görülən iş, 40-a da bölsə, yəni hər saatda görülən işi ayırıqda hesablaya bilərik. Buna görə də 20 və 40-a bölən ədəd mənim 40 götürə bilərəm, götürə bilərəm. 40 götürək. Olsun 40. Hovuzun tutması olsun 40 ton. 40 tondusa, əgər A hovuzu 20 saatda dolursa, hər saatda nə qədər su vurur? 2 ton su vurur. Məsələndə ki 40 tondur. B hovuzu bu 40 ton suyu 40 saata doldurursa, hər saatda nə qədər vurur? 1 ton su vurur. Əla. Daha sonraki A nasosu 15 saat işlədikdə, 15 saat işləsə, hər saatda da 2 ton su vursa, neçə nə qədər su vuracaq? 30 ton su vurmuş olacaq. Daha sonra ə, B nasosu işə qoşulacaq. B nasosu işə qoşulandan sonra 5 saatdır bu işləyəcək. 5 saatda nə qədər vuracaq? Ə, yəni bir yerdə işləmirlər. A nasosu işlədi, dayandı, söndürüldü. Ondan sonra B nasosu işləyir vinosuzda hər saatda yəni 1 tonu 5 saatda nə qədər vuracaq? 5 ton. Bu da vurmuş oldu. Nə qədər su vuruldu? 30 tonu A vurmuşdu, 5 ton da. Bu ikisi birlikdə oldu necə? 35 ton vurdular. Hovuz nə qədər su tuturdu? 40 tondur. Bu 40 tonun 35-ini vurdular, vurdular. Nə qaldı? 40-da 31 beş... yox, qaldı demir. Dolmamış olar, hə, tamam. 40-dan 35-ini vurdular. Bəs İxtelan 35-in vurdularsa nə qədəri qalıb? 35-i get 40-dan 35 çıxdı nə qaldı? 5-i qaldı. 40-da 5-i qalmış olacaq. Bunu da ixtisar aparsaq, ixtisar aparaq. 5-i ixtisar gedir. Burada qalacaq 1, burada qalacaq neçə? 8. 8-də 1-i qalmış olacaq ki, doğrudur. Cavab yar. Qədər. Növbəti sualımız 126. Yazır ki, Amin bir işin 1/2-sini 8 gündə Camil eyni işin 4də 1-ini 3 gündə yerinə yetirir. Amir ilə Camil birlikdə 4 gün işləsələr işin hansı hissəsi yerinə yetirilməmiş qalar, yerinə yetirilməmiş qalar? Deməli bu iş nədir? Bu iş 2-yə bölünür. Çünki 2 hissəyə bölə bilərik bu işi. Və bunun 2 hissə bölündükdən sonra bu işin yarısı 8-ə də bölünmüş olur. Yəni yarısı 8-ə bölünür. Çünki yarısının 8 günə görə onda yarısız bildiş bunu. Tamam. Bu iş 4-ə də bölünür. Çünki 4-də 1 hissəsidir. 4 yerə də bölürük bunu və bunun da o bir hissəsi 3-ə də bölünmüş olur. Əlla, biraz qəliz oldu sanki. Aminlə kamil, yəni bu işi görürlər. Amin işin 2də 1-ini 8 günə görür, yəni yarısı 8-ə bölünməlidir. 4də biri də 3-ə bölünməlidir. Şü müəllim 48 götürə bilərik. Belə deyək də iş biraz ə, rahat şəkildə 2-yə də bölünür, 8-ə də bölünür, 4-ə də bölünür, 3-ə də bölünür. Yəni bu şəkildə götürə bilərik. Neçə götürə? 48 götürürük. 2-yə bölünür, bölünür. 8-ə bölünür, bölünür. 4-ə bölünür, bölünür. 3-ə də bölünür. Əla. İş oldu neçə? 48. İş oldu 48. 48 detal hazırlamaq. Amin bir işin yarısını 2də yəni 1, yəni ki, yarısı 1/2-dir. Yarısı 48-i neyə bölərik? 2-yə. Eldi neçə? 24. 24-ü 8 günə görə. Hər gün nə qədərün görür? 24-ü də böl 8-ə bərabər neçə? 3. 3ün görür. Yəni 3 detal hazırlayır. Bu oldu nə? Amin. Birinci qabanda yazaq da amin. Bu da oldu kamil. Kamili də yazaq. Yenidə 48 işdir. Bunun 1/4-i bölərik 4-ə. İsecək 12. 12 işi 3 günə görsə, 12 detallı 3 günə hazırlayırsa, hər gün neçə detal hazırlayır? 4 detal hazırlayır. Əla, bu da oldu Kamil. Bundan sonra dedik ki, Amir ilə Kamil birlikdə 4 gün işləyərsə, bir günə nə qədər hazırlayır? 3 + 4 = 7. 4 gündə nə qədər hazırlayacaq? 7-ni vurarıq 4-ə bərabərdir 28. Nə qədəri? Yəni qalacaq, yerinə yetirilməmiş olur. 48-dən 28-i çıxdıq, yerinə yetirildi. Nəcəsi qaldı? 20-si. Deməli 48-dən 20-si qalacaq. Bu da bərabərdir. Hər ikisini niçiyə ixtisar gedir? Gedir. 20-ni 4-ə bölsək 5 qalacaq. 48-i də 4-ə böləndə o 12. 12-də 5-i qalmış olacaq. 2 bərabər var variantında. Dedim bəlkə yoxdur. Bu qədər. Keçirik növbəti məsələyə 127-yə. Yazıçı bir maşınla yükü 20 saatda, digər ilə isə 30 saatda daşımaq olar. Bu maşınlar ikisi birlikdə 12 saat işləsələr, yükün hansı hissəsi daşınma, daşınmış olar? Daşınmış olar. Əla. Deməli bu yük 20 saata bölünür. Hər saatda bir hissəsin, bir hissəsin 20 saata daşıyacaq. Digər 30-a da bölünür. Əla. Necə olsun 60, üç olsun 60 da. 60 da 12 İ 20 saata daşısa, hər saatda nə qədərini daşıyacaq birinci maşın? Bəli, 3 ton daşıyacaq, 3 tonu daşıyacaq. Bu oldu birinci maşın. İkinci maşın 60 ton yükü 30 saata daşıyırsa, hər saatda neçəsini daşıyır? Nə neçə sı tonu daşıyır? 2 tonu daşıyır. İkisi birlikdə 12 saat işləsələr. İkisi birlikdə 1 bir saatda nə qədər daşıyır? 3/2 = 5. 12 saat işləsə, 12-yə vurarıq. Bu da bərabərdir 60. 60-ı daşıyacaq. Tamamını daşıyır. 60 ilə hamısını da daşıyacaqlar. Tamamı daşınacaq. Doğru cavabdır da C variantı tamam. 128. Nə yazır? Yazır ki, 1-ci nasos hovuzu 24 saatı, 2-ci nasos isə 30 saatı doldurur. 1-ci nasos 16 saat işlədikdən sonra söndürülərək 2-ci nasos qoşulur və qoşulur. 6 saatda B nasosu A e, indi nə oldu? B oldu, ikinci oldu B. Tamam. B əsası işləyirsə, hovuzun hansı hissəsi dolmuş olar? Bu lap e, kitabdakı məsələyə oxşadı. Xəyyam idi, nə idi dedi ki, bəs plan kəsə vidadı gəldi, nə bilmən, nə? Neçə göbələk, neçə qat qaldı, neçə konfet qaldı? Burada B əsası hardan çıxdı? Nəsə, yəqin ki, ikinci nasosun B əsası -nasosu deyib. Tamam. 1-ci nasos olub ana əsası. İkinci nasos doldu, B nasosu. İndi artıq, yəni biraz aydınlıq gətirək də. Deməli, A nasosu 24 saata, B nasosu da 30 saata doldurur. Deməli 24-ə və 30-a bölünən ədəddir. Məlum neçə götürək bunu? 120 olar, olar. 30-a da bölünür 24. Əla. Olsun 120 ton sudur. 120 ton suyu A nasosu 24 saatda doldurursa, hər saatda nə qədər vurur? 24-ə bölüş bərabər deyəcək 5 ton vurmuş olacaq. B nasosu 120 ton suyu 30 saatda doldurursa, hər saatda nə qədər vurur? 4 ton su vurur. İndi deyir ki, birinci nasos, yəni A nasosu 16 saat işləsə. 16 saat işləsə, 16-nı vursaq 5-ə, hər saatda 5 ton vurur. Bərabərdir nə qədəcə? Bərabərdir 5-i 16-ya vursaq 80. 80 ton bu vuracaq. Daha sonra bunu söndürdülər. Qaldı. İkinci nasos, yəni B nasosu işə düşdü. Bu da 6 saat işlədi. Hər saatda 4 ton vurur. 6 saat işləsə 24 tonsu da bu vuracaq. Cəmi nə qədər su dolmuş oldu? 80 o da 24 bərabərdir 104 ton dolmuş oldu. Nə qədər su tuturdu? 120 tuturdu ki, bundan da 104-ü doldu. Bu da hansıysa 120-də 104 eliyəcək. İxtisar aparsaq hər biri 4-də 100 faiz ixtisar gedir. Bəli, 8-ə də ixtisar gedirlər, gedirlər, bəli. 8-ə 104 eliyəcək 12, 13, 13, bəli. 8-ə ixtisar getsə 13 burada qalacaq. Burada da nə qalacaq? 15. 15-də 13. 15-də 13 doğru cavab E variantı çexsdə növbəti sarsma yığı 129-a. Yazılır ki, 3 işçi bir işi 1/2 günə tamamlayır. Eyni işi 1-ci işçi 30 saata, 2-ci işçi 36 saata tamamlayırsa, 3-cü işçi tək işləsə neçə saata bitirər? Deməli, birlikdə işləsələr 1/2 bir gün, 1 gün neçə saatdır? 1 gün bərabərdir 24 saat. Yəni bir gün bir sutkandır. 1/2, yəni yarısı olacaq 12 saat. Deməli, 3 birlikdə 12 saata. Burada 12 saat yazaq ki, bilək ki, nədir? Yatdan çıxmaz. Deməli, bu iş 12 saatdır. 30 saatdır, 36 saatdır bölünür. Əlimə neçə götürək? Mən 180-i də götürə bilərəm daha sonra. 380 götürək. Götürək 180. Başqa da varmı? 36, 72, 144 belə ancaq 180 götürək müəllim. İş olsun 180. 180. 3-ü birlikdə 12 saatda görürlərsə 180-i bölsək 12-yə hər saatda nə qədər görürlər? 15-in görürlər müəllim. Əla. Nə idi iş idə? 3 detal hazırlamaqda belə. 15 detal hazırdır. Bu birlikdə oldu. 1lik Birlik. Daha sonra 180 detallı birinci işçi 30 saatda. 30-a bölsək hər saatda neçə detal hazır? 6 detal. Bu oldu birinci. 180 detallı ikinci işçi 36 saatda. Onu da böldük 36-ya. Bu da hər saatda nə qədər hazırlayır? 5 detal hazırlamış olacaq, müəllim. Bu da oldu 5. Düzdür, hə. Bu da oldu ikinci. Üçüncünün necə taparıq? Deyək ki, üçüncü işçi tək işləsə neçə e, saatda bitirəcək? İş 180-dir. Bu üçüncünün gücünü bilmələr yox. 3-lə, 2, 1 hamısı bir yerdə 15-dir. Bu 15-dən 6-sı birin payına düşür. 5-i ikinin payına düşür. 3-ün payına nə düşəcək? Onda biz bu ikisinin cəmini çıxmalıyıq. 6- ilə 5-in cəmi 11 eləyir. Əla. 11. Deməli biz 15-dən çıxsaq 11-i taparıq ki, 3-cü işçi hər saatda neçə detal hazırlayır? Müəllim, 4 detal. Bu da oldu neçə? 3-cü işçi. İndi bizə deyir ki, bu 180 detalı hər saatda 4 detal hazırlamaqla 3-cü işçi neçə saatda hazırlayacaq? Müəllim, 45 saatda hazırlayacaq. Doğru cavab da C variantı. 130 130 dənə yazır, yazır. 2 maşın birlikdə müəyyən 2-6 günə daşıyır. 1-ci maşın bütün yükün yarısını 4 günə daşıyır. 2-ci maşın bütün yükü ayırıqlıqda neçə günə daşıyacaq? Yarısını 4 günə daşıyır. Yarısı 4 günə. Tamamı neçə günə? 2-yə vurarıq da 8 günə. Hə, ala. Deməli bu iş 6-ya da 8-ə bölünür. Neçə götürək? 24 götürək. Deyək ki, 24 ton yükdür. ton yük. Əgər 2 maşın birlikdə müəyyən yükü 6 günə daşırsazsa, hər gün neçə tonu daşıyır? 24-ü bölər iş 6-ya bərabərdir 4 tonu daşıyacaq. Bu birlikdə oldu. Birlik. Bu 24 ton üçü birinci maşın 8 günə daşıyırsa, onda hər gün nə qədər daşıyır? 3 tonu daşıyır, müəllim. Əla. 3 tonu daşıyır birinci maşın bütün gün. Birinci maşındır maşın. Bu oldu birinci. Bəs ikinci maşın nə qədər daşıyır hər günə? İkincisi isə 4 tonda daşıyır. Bu 4 tondan 3 tonu birinci daşıyırsa, onda ikinci maşın nə qədər? 4 - 3 = 1 ton daşıyır. Bu da oldu ikinci maşının ikinci maşın. Bizə deyək ikinci maşın bu yükü bütün yükü yəni aylıqda neçə günə daşıyacaq? Bütün yük 24 tondur. Hər gündə 1 ton daşıyır bu ikinci maşın. Neçə günə daşıyacaq? 24 günə. Doğru cavab da B variantında verilmişdir. Növbəti sualımıza 131. Nə yazır? Yazır: Həsən bir işin 5-də 2-sini 4 gündə qurtarır. Həsən 8 gündə eyni işin hansı hissəsini qutaracaq? 2 hissəsini 4 günə 2 hissəsini qutarır. Fərqi yoxdur, çünki 5-ə bölmüşük 2 hissəsini. 8 günə neçə hissəsini qutaracaq? Deyək ki, x hissəsini məsələn deyək. 4-lə 8-i qısar apardıq. Burda 1, burada da 2 qalmış oldu. İş və zaman. Nə olacaq? Bir-birinə düzmü tənasüb qəmiyyət. Onda çarpaz varaq vuracaq. Deyək ki, x də bərabərdir. Nəcis etmiş olacaq 4. Deməli 4 hissəcəsin. İş ümumilikdə 5 hissədən ibarətdir. Onun 4 hissəsinə görəcəksə, o zaman 5-də 4-ün görmüş olacaq. Bu da oldu 5-də 4 cavabı. Hansı variantda var? D variantında var. Deməli 8 gündə işin 5-dən 4 hissəsini görmüş olacaq. 132 sonuncudur. Bir daha ə, sizdən bir xahişim var. Bura qədər dinlədisə təşəkkürlər. Bundan sonrası sizin istə, sizdən istədiyim budur ki, bəyənirsiniz, şərh bölməsinə fikirlərinizi yazarsınız. Yazmasanız da olar mı? Olar, amma yazsanız dünyada ağlasa bir şey deyil. Yəni dəstək olmuş olursunuz. Hər birinizə təşəkkür. Yəni bura qədər izləyən hər bir şəxsə təşəkkür edirəm. Sadə dəstək olsanız çox sevinərəm. Əvvəlcədən də minnətdarlığımı bildirirəm. Yazılışı 132-də Ramil bir işin 7-də 2 hissəsini 4 günə tamamlayır. O bütün işi neçə günə tamamlayacaq? 2 hissəsini 4 günə Bütün işə gedədi 7 hissə. 7 hissəsini neçə günə? X günə. Əla Allah. 2 ilə, yəni işlə zaman nədir? Düzmütənasib iki əhəmiyyətli ifadədir. İxtisar apara bilərik qarşı. Burda 1, burada da 2 qalacaq. X də bərabər çarpaz ola vurulacaq. Nəcis olacaq? 14 günə. Doğru cavabdır. C variantında verilmişdir. Bu qədər. Növbəti videoda görüşəncə qədər hər kəsə sağ olun, təşəkkürlər.